Mən Rəhimov Elçin Cəlaloğlu, Ağdam sakini, Bayməti kəndində. Çomlaşmışdıq orada körpünün üstünə atəş olanda. Atdılar birinci mərmi gəldi düşdü valinlərin yanına. Qaçdıq aşağı ki, papama deyəm ki, çıxarım buradan. Mən o birisi maşına düşdüm, rəhmətli əmim oğlu qaçdı bizim maşına tərəf. Bizim maşına tərəf qaçanda, daha gördüm orada yer yoxdur. Qardaşıma deyim, biz bu maşından gidək. Papam gələ deyim ki, birazdan tez çıxın. Bir zaman gördüm ki, vurdular. Qara tüstü qalxdı, şaqqıltı. D30 topu ilə vurdular. Nə ilə? D30 topu ilə. D30 topu ilə? Bəli, topu ilə. Birbaşa maşının üstünə? Birbaşa düz maşının böyrünə rəhmətli əmimin oğlunun durduğu yerdən arxa qapıdan, şofir tərəfdən, o birisi tərəfdən durduğu yerdən düz qılçalarının arxa tərəfdən. Arxa tərəfdən vurdular, 1 metr ilə düşdü. Yuxa çıxartdım. Qaçdım papamı çöndərdim ki, birini gördüm sifatına nəyəsə olur, gördüm sifatın eşin olmuyor. Ama gördüm bağırsaqlar dizindədir. Bağırsaqları kümaladım, saldım. Qarına, orada maşın vardı, ondan qaçıdı tərtərə. Tərtərdən götürüb bərdiyə, yenə sağ olsunlar həkimlər. Kişini orada qutardılar. 7 saat yarım əməliyyatdan sonra kişini qutardılar. Sonra yazdılar buraya, Respublikanskaya. Gəldik bura, gecə saat 2-də çatdıq bura, kişini götürdülər reanimasiya. Sabahsı gəldik bura, yenə kişi reanimasiyadaydı. Dəyəğin üstü yoxdur. Yanıb? Həkimlər çalışır ki, onu kəsməsinlər. Həkimlər əllərindən gələn eləyirlər. Qarnı cırıq-cırıqdır. Gözünün biri görmür, qəlbə girib gözündədir. Hazırda kişinin vəziyyəti ağır stabil olaraq qalır. Bunun nə günahı vardı sizin atanızın? Bunun bir günahı yox idi. Atdılar, prosto gəldi, düşdü kəndə. Kəndi vurdular, ən çox kəndi vurdular. Ermənilər bugün bizi itham eləyirlər ki, onlar bizi ateş açıblar. Faktı ortadadır ki, yəni sizin atanız, yəni başqa bir qız, onu da vurdular. Bəli, vurdular, qızı da vurdular. Papamı da vurdular, əmmi oğlun qıçıları yoxa çıxdı orada, rəhmətə getdi. Baxırsan, bizim nə günahımız vardı ki, bunlar bizi ateş açdı. Bu ermənilərin bu qəddarlığına bağlı hansısa bir xarici məhkəmələr, Avropa Məhkəməsinə zədə müraciət eləmək fikrimiz? Müraciət eləmək fikrimiz var, eləyəcək də. Prosto, hələ ki, burada başımız qatışırdı, xəstənin yanındayıq. Hamısına fikrimiz var. Hara lazımdır, müraciət eləyəcək. Allah prezidentimiz canı sağ eləsin. Bizim torpaqları qaytaracaq. Lazım olsa özümüzlə gedəcək döyüşə.